İsveç şaşırma, sabrımızı taşırma. İsveç şaşırma, sabrımızı taşırma. Türkiye'nin Stockholm'daki sefirliği karşısında Kur'an-ı Kerim'in yandırılmasına karşı kardeş ülkedeki itirazlar devam edir. Türkiye-Azerbaycan GT'ler platformu İsveç'in Ankara'daki sefirliği karşısında itiraz aksiyası teşkil edip, nümayişte GT fəalları Müslüman ülkelerinin Türkiye'de təhsil alan tələbələr iştirak ediblər. Aksiyada Kur'an-ı Kerim'den ayələr, həmçinin İsveç dilində onların tərcümələri səsləndirilib. Sonda Türkiye-Azerbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Vəqfinin sədri Aygün Attar itiraz qətnaməsini ucadan oxuyub. Və dinindən asılı olmaqsızın diyalog, xoşgörü, birlikdə yaşama dəyərlərinin yayılması üçün qayrət sərf edən insanları İsveç... Təxribat xarakterli aksiyaya cevap olarak Yemen, İraq, İordaniyada da kütləvi nümayişlər keçirilib. Aksiya iştirakçıları ekstremist siyasetçi Rasmus Paludanın əməllərinin arxasında qərb dövlətlərinin dayandığını iddia edərək onun fotosunu yandırıblar. İraq ve İordaniyada İsveç bayrağı da yandırılıb. Bu ölkə lehinə şüarlar səsləndirən etirazçılar bütün İsveç brendlərini boykot etməyə çağırıblar. Polis şefen Mats Löfving. Bu arada İsveç Ədliyyə qurumlarından birinin hesabatı diqqəti cəlb edib. Bildirilir ki, ölkədə nifrət zəminində törədilən cinayətlərin sayı artır. Ötən il krallıqda qeydə alınmış nifrət motivli cinayətlərin 55%-nin mənbəyi irqçilik, 17%-ninki isə dini inanclar olub. İslam dinini inananlarla yanaşı yahudilər də vaxtaşırı olaraq İsveçlilərin hədəfinə çevrilirlər. Açıqlanan rəqəmlər real göstəricilərin kiçik bir hissəsi ola bilər. Belə ki, hesabatda təkcə polis tərəfindən qeydə alınmış insidentlər təhlil edilib. İsveçdə nifrət cinayətlərinin ən çox baş verdiyi şəhər isə paytaxt Stockholm'dur. Mən Linda Hostov.